Salam hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün sizə Firdalanda Prospekt yolunun kənarında 16 mərtəbəli binanın 10-cu mərtəbəsində gözəl təmir olunmuş 65 kvadrat metr sahəsi olan 2 otaqlı mənzil çəkib təqdim edirəm. Hal-hazırda mənzilimizin koridor hissəsindəyik. Yeri istifadan ibarətdir. Gözəl zövq uyğun təmir olunub, gözəl aboylar seçilib, gözəl metlak seçilib, vurulub, bahalı qapılar qoyulub. Videonun sonuna qədər izləyən bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Qeyd edim ki, mənzilimiz 2 otağa düzəlib, 65 kvadratdır, sənət qopacaq, qaz, su, işıq daimidir. Mərtəbəsi də çox gözəl mərtəbədir. Bura mənzilimizin qonaq otağıdır. Gözəl tavan işləməsi var, TV stendi yığılıb. Zala baş tərəfində mətbəx yerləşir, mətbəxində yer istif olub. Otaqlar da parketli olur. Həqiqətən də çox gözəl təmir olunub. Bura mətbəxidir. Baxışı Prospekt yoluna baxır. Mənzilin qiyməti 64 min manatdır. Real alıcılara cüzi indirim olacaq. Burada isə yerləşir yataq otağı. Mənzilimizin yataq otağıdır. Yataq otağından balkona çıxış da var. Balkonu öz yerində qalıb. Kombinin xətti və qazlı sayğacı balkondadır. Qiymət də çox yaxşı qiymətdir. Mərtəbə 10-cu mərtəbə. Burada isə yerləşir santral qovşağı. Qiymət və mənzil barədə tam məlumat verdim. Yenə ətraflı nə sualınız olsa, zəng vurub ətraflı məlumat əldə edə bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.